Azərbaycan Dövlət İqtisad Universitetində yanğın olub. Yanğın səhər saatlarında Ali Məktəbin əsas tədris binasındakı tədris mərkəzi otağında baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Yanğının qarşısı alınıb, xəsarət alan olmayıb. Azərbaycan Dövlət İqtisad Universiteti mətbuat xidmətindən verilən məlumata görə, yanğın tədris binasının birinci mərtəbəsində 36 kvadrat metr sahəni əhatə edib. İlkin araşdırmaya görə yanğın qısa qapanma nəticəsində baş verib. Hadisə zamanı xəsarət alan olmayıb. Bakının Binəqədi rayonu Cəmi Naxçıvani küçəsi 26-da 9 mərtəbəli yaşayış binasının yaxınlığında əl qumbarası tapılıb. Hazırda hadisə yerinə Binəqədi rayon polis idarəsinin Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları gəlib. Mütəxəssislər tərəfindən yuxarıda adı qeyd olunmuş ərazidə hazırda baxış keçirilir. Aparılan təcili təxirə salınmaz operativ əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd əl qumbarası aşkar olub. Hazırda qumbaranın zərərsizləşdirilməsi üçün sözü gedən qurumların əməkdaşları işə aparır. Hadisə yerindən verilən məlumata görə qumbara ağacın dibinə basdırılıb vətəndaşlardan biri bunu aşkar etdiyi üçün polisə məlumat verib. Hazırda qumbaranın kim və nə vaxt həmin əraziyə basdırdığı istiqamətində araşdırma aparılır. Birləşmiş Millətlər Təşkilatının Avropa İqtisadi Komissiyası sərhədlər arası kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi və strateji ekoloji qiymətləndirmənin həyata keçirilməsini təşviq etmək üçün Azərbaycana maliyyə yardım ayırıb. Avropa İttifaqının şərq tərəfdaşlığı ölkələrində iqtisadiyyatın yaxşılaşdırılması layihəsinin ətraf mühit üçün Avropa İttifaqı proqramı çərçivəsində Azərbaycanla bərabər Ermənistan, Belarus, Gürcüstan, Moldova və Ukraynaya ümumilikdə 2,6 milyon dollar həcmində maliyyə yardımı ayrılıb. Rusiyanın Loşarek adlı atom sualtı qayığında ağır qəzanın baş verməsi dünya mediasının bir nömrəli mövzusuna çevrilib. Rusiyanın RBK agentliyinin məlumatına görə 14 dənizçi zəhərlənmədən həlak olub. Onların içərisində birinci rangdan olan 7 kapitan və 2 Rusiyanın milli qəhrəmanı adının layiq görülmüş hərbiçi var. Rusiyanın sualtı qayığının nüvə reaktorlu olması radiasiya sızıntısı iddialarını gücləndirib. Bununla bağlı olaraq Norveçin radiasiya və nüvə təhlükəsizliyi qurumundan açıqlama gəlib, onlar yüksək dərəcədə hər hansı sızıntının olmadığını bildiriblər. Onu da qeyd edək ki, bu gəmi silahla təchiz olunmayıb və 6000 metrə qədər su altına enə bilir. Loşarikin ekipajı 25 nəfərdən ibarət olub, onun hazırlanması olduqca məxfi şəraitdə aparılıb. Qərb xüsusi xidmət orqanlarının məlumatına görə isə, AS-12 əslində rəqibinin su altı hərbi infrastrukturunu dağıtmaq, materiklər arasındakı kabel əlaqəsini kəsməyə və Rusiyanın hərbi dəniz donanmasının hərəkətlərini izləyən sualtı stansiyaları məhv etməyə yönəlik diversiya aparatıdır. Şarl Mişel Avropa İttifaqı Şurasının prezidenti seçilib. Yeni prezident rəsmi olaraq fəaliyyətə 2019-cu il dekabrın 1-dən başlayacaq və səlahiyyət müddəti 2022-ci il may ayının 31-də başa çatacaq. Şarl Mişel bu müddətdə həm də Avropa samitlərinə rəhbərlik edəcək. Avropa İttifaqı Şurası həmçinin Ursula von der Leyen-in Avropa Komissiyasının prezidenti postuna namizədliyini təsdiqləyərək Avropa Parlamentinə təqdim edib. İrəli sürülən namizəd Avropa Parlamentinin deputatları tərəfindən seçiləcək.